burası. Ben şehit burası. Bir de şehit namazı olmayacağım ki. O bilen akşam. 31'i akşamı. Şen atanda fikirleşirdim ki gelen mi vardı o gün şen olabilir. Evet. O da bir ana, o babası. Evet. Onu fikirleşti ve indi. Yok. Ve o uşağına diyebilirdi ki, hani uşağına, körpü uşağına ilk başı salabilirdi ki, hoşçuluğumuzda hoşçu binada şehit var. Bugün şehit generalımız Polat Həşimovun doğum günüdür. Şəhidimizin anası ona baş çəkməyə gedən jurnalistlər vasitəsilə 31 dekabr axşamı şəhidlərimizə hörmətsizlik edən bir çox adama tənqidlərini də səsləndirib. Mən şəhid olası, bir də şəhid olası olmayacağım ki. O dünən axşam, 31-i axşamı şəhid atanda fikirləşirdim ki, gələn mi vardı o gün şəhid olabilir. O da bir ana, o babası. Onu fikirləşdi və indi. Yox. Və o uşağına diyebilirdi ki, hani uşağı, körpü uşağı ilk başı salabilirdi ki, hoşçuluğumuzda hoşçu binada şehit var. Olmaz bize bir şey yapmak. Gel biz bunu atmıyoruz. Bunu her bir evde, her bir valideyn diyebilirdi. Demeli o valideynin kökünde terbiye yoktu. Doğru. Kökünde terbiye yoktu. Ona göre de o evlatlar, onun evladı gelecekte böyle kolat olabilecek. Ayköy'de o kolat olabilmez. Bu bir. İkincisi de ki, Bizim, ben deyirəm ki, bu dəqiqə durup evimi söküb, bu kapımı dəyişdirəsi olsam, uçaskolu sırası gəlir. Kapımı ver, ev romantı edirsən. O akşam atılan fişəkləri bizim polislər görmürdü. Bizim Sundayt'in icra hakimi görmürdü. Və yaxud da başqa yox, Bakı'nın icra hakimi görmürdü. Rayonları, kəhkləri, icra hakimləri görmürdü. Və nə yaxşı, iki maşın yan yana gelirse, bir-birinə tıklatılan deyən ki, uçaskolu gəlir, ikisini saxlayır. İkisindən də ayrı-ayrı pul alır. Və su şartlı-şartlı atanları görmürdülər. Mən bunu da xalqıma çatırmak istəyirəm. Və böylərimizə çatırmak istəyirəm ki, şəhid anası kimdir deyir.